Salam, hər vaxtınız xeyirli olsun əzizlərim. Şəmkir rayonundan bizə müraciət olunubdur. Demək, Şəmkir rayonunda şəhid Xasməmmədov Fazil Əjdəroğlu və Xasməmmədov Tağı Əjdəroğlu bir evdən iki şəhid verilmişdir. Demək, bunların yaxınları, bunların valideynləri Şəmkir rayonunda icra hakimiyyəti başda olmaqla bütün qurumlara müraciət etsə də onlara heç bir köməklik göstərilmir. Onda nəzərinizə çatdırım ki, mən çox danışmayacağam. Təbii ki, bildiyiniz kimi Şəmkir rayonunda və o cümlədən bütün rayonlarda aparılmış islahatlar, yəni bildiyiniz islahatlar nəyə deyirəm, həbslər, elə o cümlədən də Şəmkir rayon icra hakimiyyətinin keçmiş başçısı Alim Paşa da onların içərisində daxil olmaqla görünür bunlara bu həbslər heç bir kar eləmir. Yəni, ümumiyyətlə, bir evdən iki şəhid vermiş bir ailəyə köməklik etməmək, yəni bunlar sadəcə olaraq iş istəyir. Yəni, icra hakimiyyətinin elə bir gücü, elə bir səlahiyyəti yoxdurmu onu işlə təmin etsin, onun problemlərini həll etsin. Nə üçün bu məsələlər sosial şəbəkələrə gedib çıxmalıdır, ondan sonra bu məsələlər öz həllini tapmalıdır. Mən çox bir daha deyirəm, danışmayacağım, sona qədər izləyin və fikirlərinizi bildirin. İnanıram ki, bütün adiyyatı, qurumlar, adiyyatı, orqanlar və o cümlədən imkanlı şəxslər, hər hansı bir əlində səlahiyyəti olan, işi olan şəxslər bu ailəyə kömək edəcəkdir. Şəmkir sakiniyəm. Deməli, biz bir evdən iki şəhid vermişik Birinci Qarabağ müharibəsi şəhidləri. Mən bir ildir icra hakimiyyətini ayaq döyürəm iş üçün. Bir ildir getmədiyim məşğulluq, təhsil şöbəsi, icra hakimiyyəti. Bu soyuqda mənim uşağım evdə kurtka ilə oturur. Bu soyuqda. Bir ildir də getmədiyim, Şəmkirdə getmədiyim yer, o yer qalmayıbdır ki, getməyəm iş üçün. Sadəcə iş üçün. Deməli, icra hakimiyyətinin qəbulunda olmuşam. Təhsil şöbəsində olmuşam. Şəmkir rayon məşğulluğunda olmuşam. Amma heç bir müəssisə bizim problemimizlə maraqlanmır. Maraqlanmır. Mənim yaşayışıma baxın. Mart ayı hamı bayram keçirir, amma mənim xaladenikimə baxın. Bunu sırf çəkiliş üçün boşaltmamışam. Gəlib özünüz baxa da bilərsiniz. Biz dərdimizi kimə deyək? Hansı bu məmurlar bizi yıxıb sürüyür? Kimə deyək dərdimizi? Cənab Prezident, çox xahiş edirəm sizdən. Şəmkir bərbat vəziyyətdədir. Bir yaşanılacaq bir yer olmuyor. Şəmkir artıq dözülməz bir vəziyyətdə yaşayırıq. İcra hakimiyyətinin qapısından içəri girə bilmirsən, problemini deyə bilmirsən. Mən sadəcə iş üçün gedirəm. Bir evdən iki şəhid vermişik. Onu dəfələrlə orada səsləndirmişik ki, şəhid ailəsiyik. Heç olmasa bu baxımdansa da köməklik göstərsinlər. Heç bir aidiyyatı qurumlar problemimizlə maraqlanmır. Sadəcə öz keflərinə Şəmkir rayonunda maraqlanılsın, araşdırılma aparılsın. Çox xahiş edirəm. Deməli, hansı müəssisənin, hansı idarənin qapısını açırsan, Şəmkir rayonu icra hakimiyyətində işləyənlərin qohumu, əqrabası, yaxınları, kimin pulu var, ancaq onlar işləyə bilər. Allahın xadimətçilik işinə 3500 manatdan rüşvət yığırlar Şəmkir rayonunda. Xadimətçilik işi nədir? Çox xahiş edirəm, artıq bu Şəmkir rayonundan biri maraqlansın, bir əncam çəksin, bizim problemimizlə kim maraqlansın, biz hara müraciət eləyək. Şəmkir rayon Milli Məclisində oturan deputatımız, xahiş edirəm, bizlə maraqlanın, artıq görün bizi. Biz dərdimizi kimə deyək, video çəkmişik, dəfələrlə qoymuşuq, iki dəfə cənab prezidentə məktub yazdığıma rağmən yenə baxılmır. Cavab gəldi, oradan cavab gəldi, heç vecdərinə də döyülər ki, bunlar... Bu insanın probleminlə ya maraqlansın, ya köməklik göstərsin. Biz dərdimizi kimə deyək? Bayramda mart ayda mənim stolum boşdur. Amma məmurların, rüşvət alıb yiyənlərin bu dəqiqə stolu kef. Burax bayramı, burax meyvəni, mən çörək tapıb uşağıma yedizdirə bilmirəm. Xahiş edirəm, adiyyatı qurumlar. Bizə köməklik göstərin. Biri bir əncam atsın, biri bir problemimizlə maraqlansın. Məni kimi güzlərlə ailə var. Bir qadın gördüm, mən Şəmkir rayon icra hakimiyyətinə getdi, 4 uşağımla atası rəhmətə gedibdi, o gəlin orada. Mən siz mənim problemimi bilirsiniz. Mən niyə məktub yazmalıyam? Kiməsə mən niyə deməliyəm ki, ay filan kəs burada şikayət eləməsin, mənim işimə baxılmır. Məktub biz sən niyə məşğulluğa gedir icra hakimiyyətinə? Çünki mənim o vəzifə borcum, mənim yox icra hakimiyyətinə. Nədir vəzifə borcum? Vəzifə borcum bilirsən mi, nədir sənin icra hakimiyyətinin? İndi bilmirəm, sən hansı səlahiyyətə sahibsən burada. İcra hakimiyyətinin vəzifə borcu birinci, şəhid ailələrini işlə təmin eləmək, ikinci də
Şəmkir rayonunda yaşayan kasıb, nə möhtac insanlara yardım eləmək. Mən icra hakimiyyəti bunu bilirəm. Mən icra hakimiyyəti Alim Paşa bilmirəm ha.